Salam, hər vaxtınız xeyir olsun. İsimlə sifətin fərqlərində ən hasi məqamlarda biz çaşırıq, isimmi yoxsa sifətmi? Məktəbli sözü var. Məsələn, məktəbli tək başına yox. Bu şəkildə olanda məktəbli uşaq, hansı uşaq sualını verir. Biz onun isim yoxsa sifət olduğunu çaşdırırıq. Bir də dadlı, tutaq ki, meyvə. Nə yeyəcəyi? L şəkilçisi hər ikisində var. Biz L şəkilçisini olan sözünə əvəz edirik. Olan sözü ilə əvəz eləyəndə hansında uyğun gələrsə, məna pozulmazsa, orada L sifət yaradıb. Məsələn, dadlı, dadı olan deyə bilərik. Amma məktəbli, məktəbi olan deyə bilmirik. Deməli, burada L isim yaradıb, dadlı olanda L sifət yaradıb. Məktəbli, kəndli, kənddə olan deyə bilmirik, Azərbaycanlı, Azərbaycanı olan deyə bilmirik. Ancaq məsələn, güllü don, güllü parça, gülü olan parça deyə bilərik. L-ni olanla əvəz eləyəndə sifət yaradacaq. Əvəz edə bilməyəndə insana laiq olanda məktəbli, kəndli, şəhərli, Bakıcılı, Azərbaycanlı və ya da saxlayın ki, bunlar kiçik nə yazılacaq. Məsələn, Azərbaycanlı. Cümlənin ortasında belə kiçik nə yazacaq. Sadəcə qələm yoxdur deyə qələmi itirmişəm, yaxşı yaza bilmədim. L-ni O-lanla əvəz eləyəndə məna qalırsa, pozulmursa sifət yaradıb. Əvəz eləyəndə məna itirsə, L orada insan anlayışı bildirən isim yaradıb. Bəstəyəcəksiz məktəbi, uşaq axı hansı sualını verərik? Sadəcə iki isim yanaşı gəlib bir-digərini təyin edir. Sintaktik baxımdan cümlənin təyini ola bilər, morfoloji baxımdan yenə də nitq hissəsi olaraq isim qalmış olacaq. Bu qədər.